eşitdim. Tanıyırsın? Bəli, bəli. Zəng elə. 3 dəfə, 4 dəfə gəlib. Zəng eləyəndə cavab vermir. Özü gəlib şəxsən bura. Harda göstərir. Mənə lazımdır. Kişin gələn burada yem qazın. O qədər işim bildiyim. Bu gün gedir, qazın sabah ağac aparın həkim. Bizdən gətirəcək, ekologiya gətirib gedəcək. Kənardan bir ortada arkadaş dedim daha aksakal dayıday getdi orada oturmağa çay içməyə. Dedi ay bala orada nə kimin gəlin bura boşdur. Bu boşa heç kim girməsin. Boşluqları doldurun ondan sonra oranı atın. Orada nə kimi şey biz. Siz buraxdan başladınız. Biz də deyirik ki yem ortadan başladı. Dedirəm sizin də sizin kimi vətəndaş da aksakal. Sən əsas onda. Hər gün toplanır. Yaxşı bilirsən. Belə deyirsən ki oradan əkinlər şübhə yaradır. Yox, bilirsən niyə? Belə də baxış əkmirəm. Gedin ayağa. Əkmirsən nə gəlmisən çıx. Yaxşı nə Kimdən ibarət? Problem nədən ibarətdir? Sadəcə kənardan başlamısınız, biz deyirik ortadan başlayın əkməyə. Ortadan yamaları qazmağa başlayın. Ucub ilan quran araz çatıdan qorxar. Ucub fikirləşirik, niyə kənardan başlayın? Bircə dəqiqə bu xanımla birdən nümayəndələri var, bunlar bu. Alo, salam əleyküm. Etibar müəllim, doğrudan da bu şəxsləri siz göndərmisiniz? Yaşılıqdan sözləyir. Hə, inşallah, inşallah. Biz də bilmək istəyirik ki, həqiqətən siz göndərmisiniz, yoxsa yox? Hə, lap yaxşı. Siz göndərmisiniz, lap yaxşı. Oldu, sağ olun, sağ olun. Amca kənardan qazılar. Bizim nəyəmə gərək, gəlir burada şey verir. Yox, saqqal, yəni bura o qədər adam var. Qardaş, gəlmə qazılar. Bizdə qlobal bir şey yoxdur, ortada səni gedəcək. Bir dəqiqə sakit olun, bir dəqiqə sakit. Burada qeyri-adi bir şey yoxdur. Ortaya nə səli gedir? Ha, burada nə etdirlər? Allah öləndirlər. Ananın gedişimiz görə. Qavalı şavalı bir şey. Kezimizi şaşır. Ha, gedin siz işin yox o zaman. Zəhmət olmasa çəkilin, çəkilin. Yəni çəkilin. Bir dəqiqə o zaman. Şəhər gedir, şəhər gedir. Siz, belə deyirsiniz, ayırıcı hər gün. Yamaları qazın. Yamaları qazın. Deyən harda, yox, ortada da qazsınlar, orada da qazsınlar. Məsləhət, əgər səhər yəqin ki, başçı da ya mavini, ya memarı kimisə iştirak edəcəkdir, necə deyərlər, elə də əkərlər. Bugün hər yerdə yamaları qazsınlar. Biz yamanı qoyarız. İnşallah, inşallah. Deyərsən ki, mənə bu işə azdır. Gəlib bir də qazarıq. İnşallah, oraya yamanı qazsınlar. Allah köməyiz olan əkərlər. Ora yumuşaq. Hə, ora yumşaqdır. Ona görə. Hə, ora tezdir yumşaqdır. Hətta siz çəkilin qocamadır. Siz içdiyin çaydan, sudan nə istəyirsiniz? Verəlik, çay verəlik. Samalar çayını da. Çay da içmiş yanmıyor. Yemək də yemək. Gəlməmiş o qız deyir adı, gəl çay üstünə. Bir çəkin, ortadan səliqəni qaçsınlar. Əlavə gələn. Salon məvir. Gəl, bir ikinə. Hadi hadi hadi. Allah. Hoş geldin. Bir tane ver bu kasına. Hardan değilsin, oradan. Kazın, oradan kazın. Lom aldım be ya. Abi iki tane lom. Yamanı qoy keçib kirkəsi qoysun arası olmuş. Qoy eləsin də. Allah boş yerə əksin də. Asfaltın üstündə ağac bitə. Boş boş. Bura asfaltdır. Dünəndən başlayır. Bu ağac kəsən düzüm. İki yerə oldu bu gəl. Hala. Ay hala. Bizim yanımızda Yarmarkan yanında doldu. Məhəllə kişi adamı hərə bir lafatka götürdü. Gəldi qazdı. Gəlin kömək elə danışın da. Gəlin qazdı. Gəlin kimi şişdə. Əla. İndi də kömək elə onu eləyək. Baş üstə eləyək. Niyə eləmirik ki? Baş üstə. Burada keşidə beton deyim bunu oldu. Beton de beton. Bura bu qalın asfalt. Yumşaq qazmışsınız. Asfalt olan yer eləməyin, torpaq eləyin. Bu bomboş yer, əkinlə bura. Deyə o əlindən qazda qardaş aram. Bir dənə dayı, lomu ver zəhmət olsun. Sadəcə quruyubdur, bura. Asfalt deyil. Hansı asfalt çıxacaq? Asfalt deyil. Torpaqdır. Burada asfalt yoxdur, asfalt. Burada doşa şəkilli yerdir. Necə ki? O deyil ha.
Hanım, bu da hamsi kaçtı. İçeride çavanlara dön, her bir laf atıyorsun yatın bari. Çavanlar oradan beri bir temizliyim. Asfaltın üstüne atmayın yalanla. Asfaltlar değil, kalsın. Özümüz de kazan. Asfalt yoksa diye yaparlar. Yaxşı, eğer asfalt ise biz necə kazıb odaya ekmişiz? Abi biz bu yokla da. Gel yokla da. Düzelecek, darıksın. Siz kazın, her şey yaxşı olacak. Kazın. Bolu gelir, su gelir. Kesme yasaktır. Ekmek lazım. Orası kazıb ekmek lazım. Ona göre. Burada illerin ağacı olub. Değil necə yani asfalttır? İllərin ağacı olubdur. Harda olub ya arxada? Bəlkə ildə qalıb daşda. 130 ağac getdi burada. Hardan alır ağacı? 130 ağac olub burada. Bir tərəfli danışmayın. 130 ağac olub burada. Gördünüz? Qardaş bilir. Deyir burada plaşat. Necə olur ki qardaş bilir, mən bilmirəm. Plaşat olub deyir. Burada ağac olmuyor. Plaşatda. Burada ağac olmuyor. Bu da hər ağacın kötüyü burdadır. Nə tərk olmuyor. 83 ağacı bunlar kəsdi. Biz kəsməyik. Burada ağacı yok ama bura asfalt idi. Bak bura yumru plaşat geldi. Ay hayır. Allah. Bura plaşat yok. Aşağı. Onların dostudur da ona görə danışırlar. Bu adamlar bir adam ki razılaşıb ki buna toxunur. Yox, Allah köməyiniz olsun. Ay qız, bunu ilə razılaşmayıb toxunur. Vallah. Gecə yatırıq, səhər durub görürük. Onlar çay içəcək, biz yenə də eləyəcəyik. Bunu ilə razılaşıb. Bunu ilə razılaşıb ki sənə kvadratın 950 manatdan verəcəm. Ona görə bu çıxış edir. Nə bu? Bunların dostudur da. Bunun dostudur da. 950-dən kvadratın. Bu ev almaq istəyir. 950-dən buna verəcək kvadratın. Güya burada burada ev çıxsa. Burada ağaç var. Hə, bəs o söhbətlər var. Necə? Nə plaşat? Bunu ilə razılaşıb da. Telefonla danışıb sənə 950-dən. Sənin də qalaq var. Ona görə. Niyə? O onların dostudur. O tikənləri o Türkiyədən tanıyır. Türkiyədə onlar bina tikənlərdir. O Rüstəm. Yalanla deyir İngiltərədən gəlmişəm. Türkiyədən gəliblər onlar. Bəs elədir da? Elədir. Tam torpağının tozu. Tam torpağı. Birinci. Torpağı. Sənətin nədir? Mən. Sənətin nədir? Sənətin mənim. Mən idmanla sənə danışa bilmərəm. Çünki onu sən başa ona görə ki, bu havaya qorosa əziyyətə, boş çəkilən əziyyətə. Amma o peynlə mən. Bugün bura niyə toplaşmışsınız? Bugün bura toplaşmışıq ki, qırılan ağacların yerinə ağac çəkmək üçün quyular qazılır ağacı əkmək üçün. Bir də bugün Heydər Əliyevin anadan olan günüdür. O da yaşıllığı sevən bir insan olub, təbiəti sevən bir insan olub. Allah ona qəni-qəni rəhmət eləsin. Biz də ulu öndərimizin istəklərini, arzularını hamısını yerinə yetirməyə çalışırıq ki, ondan sonra da bilinsin ki, biz onun davamçılarıyıq. Biz də təbiəti sevirik. Biz də təbiəti, vətənimizi qoruyuruq. Onun özü də vətəni qorumağın bir cür növüdür. Bu alınmış ağacları siz öz hesabınıza almışsınız? Bəli, biz öz hesabımıza sakinlər, öz hesabımıza alınmış ağacları almışıq, əkmişik. Hələ də davam eləyir. Hələ də davam eləyir bunlar. Hələ də bizim burada işlərimiz çoxdur.
Vermelin de ben. Nə deyim, hamısı göz qabağındadır. Bir konflikt yaşandı. O həmin bu ağac əkməyə gələn şəxslər kimdir? Necə təqdim? Ağac əkməyə gələnlər icra hakimiyyəti, Xətai rayon icra hakimiyyətindən gəliblər. Bir də yaşıllaşdırmadan gəliblər. Onlar kənardan başlamışdılar, lakin biz burada ortadan daha çox ağaclarımız qırılıb deyə ona görə onlardan xahiş eləyirdik ki, ortadan qazsınlar, bu ortanın boşluğunu doldurmaq üçün biz ağaçları bura əkmək istəyirik, bu qırılan ağaçların yerinə. Xanım, bu gördüyünüz yerdə 20 dənə mənim özümün əlimin əziyyətlə aşağıdan torpaq daşıyıb, vedrələrlə torpaq daşımışam, 20 dənə nar ağacımı kəsib, bax bunlar. Bir Eldar şamını kəsiblər. Eldar şamının biri qalmışdır. Bax, burada bütün ağaçları məhv edir. Hansı ki, qırmızı kitaba düşübdü bu Eldar şamları, onlara süsü qoruyurlar. Yəni, ağaçları ümumiyyətlə hamısı qorunmalıdır, hamısı sağlamlığımız üçün xidmət edir. Ancaq bu Eldar şamlarının, qırmızı kitaba düşən Eldar şamının kəsilməsi, özü də Ekologiya Nazirliyinin əməkdaşının gözü qarşısında kəsilməyi, onun özü böyük bir dəhşətdir. Dövlət qurumlarından gəlib maraqlanan varmı o gündən sonra? Bəli, dövlət qurumlarının çoxusu gəlibdir bura. Deyim sizə ki, Xətai rayon icra hakimiyyətindən gəliblər. Sonra icra hakimiyyətindən sağ olsun Eldar Əzizov özü şəxsən burada olubdur. Bizə söz veribdir ki, burada gözəl bir park salınacaq icra hakimiyyətinin köməkliyi ilə artıq layihə hazırlanır. Ekologiyadan da onlar televiziya vasitəsi ilə çıxış elədilər ki, kəsilən ağacların əvəzinə 100 ağac gətirəcəklər. Düzdür, hələ gəlib çıxmayıb ağaclar, hələ indiyəcən, ancaq biz öz hesabımızı eləyirik. Kömək də gözləyirik yenə. Quliyev Vali, Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyinin Xətai rayon üzrə yaşıllıq sahəsinin rəisi. Bizi Xətai rayon icra hakimiyyəti tərəfindən göndəriblər ki, burada ağac yamaları qazaq. Sabahları Ekologiya Nazirliyi tərəfindən burada iməcilik keçiriləcək, ağac əkiləcək. Neçə nəfərik? Burada neçə işçi ayrılıb? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. 12 nəfər. Vəsiqəmi də gətirəyim. Vəsiqəmi gətirəyim. Maşını da. Qazımsa onu da gətirəyim. Qovmum deyil, bir şey deyil mən. Onlar burada pastavnoy adamdır. Burada tikiləşi, bravo. Burada bravo tikməsidir. Yox, bilmirsiniz. Provokasiya yaratmayın. Burada bravo istəsin. Torpaq olar nədir? Bir dəqiqə, qardaş. Bravo tikilmək istəsəydin. Bravo. Sonda niyə çəkilmək? Yalancı çəkilmək. Gedin, görün zamanı. Bravo, burada tikilmək istəsə sən mən kiməm ki? Bravo-ya da hamı da çox razıydı. Provokasiya yaratmayın. Sən mən kim? Xeyr, provokasiya yaratmayın. Bravo-nun adından, hükümətin adından bax istifadə edirlər. Olmaz. Kim istifadə edir? Rüstəm kimiləri. Rüstəm kimiləri o cür ajataj yaradırlar. Olmaz. Bravo-nun adını çəkməyin. Rüstəm bravo söhbət eləmişdi. Eləmişdilər, bəli. Eləmişdilər. Yox, onu isə deyəcək. Dedi ki, onun əlindəki məktubu. Şəxsən mən onun əlindən kağızı aldım. Bax, stadion deyirsən. Onlar dedi, onlar stadion deyirsən. Məhvi yerlərini şəkil. Stadion deyirsən, onu görəm. Bilirəm. Ona görə də mən orada onun əlindən aldım.
Mən əvvəl gündən deyirəm ki, Rüstəmlə Kamranı göndəriblər ki, gedin işin dişçiləri. Görün cəmaət sizin nə reaksiya verəcək. Onlar pastavnoy litsoy. Onlar işin dalında dayanan adam deyil. Aysa. Onları göndərmişdilər ki, gedin işi aparın. Amma hər halda bura stadion deyil idi. Stadion deyil. Stadion deyil idi. Çünki stadion da öyle idi. Bir eynən binanın eni, aynən də binanın uzunluğu idi. Bax, iki qardaş bir-birinin əksini tamamilə danışır. Çünki mən fonddan, şeydən, hər şeydən öyrənmişdim. O gizli bilgiydi. Onların şərti var idi ki, Rüstəmgilə. Mediyaya düşməyin, cəmaatı razı salın. Ay, siz nə ajotajara? Ondan sonra. Onların şərti o idi. Get, bravo, tiri yolda səsələ. O deyə bravodur. Ancaq, burada cəmaata da deyirdi yalandan ki, mən kikindindən heç bir razı salın. Mən heç bir deyir, tikinti işi ilə məsul olmalı. O tikməyəcəkdi. Mən həqiqət istəyirəm. Amma tikinti işi gedəcək. O tikməyəcəkdi. O işin dərinliyini gözəl deyir. Mən əvvəldən deyirəm ki, onu kulaq alın. Sən əvvəldən deyirdin ki, onların adamıdır, qəmə. Onların adamı bilir daha hər şeyi. Ay, mələk, bilir daha hər şeyi. Səhv danışır. Bravo, heç vaxtı, bravo, onu eləmir. Bravo, bir şərti var tikinti üçün. Onların danışdığı telefon şeylərində mən kimlə, Abdüləzizlə danışırdı, onu da bilirəm. Söhbət də ondan gedir ki, mediyaya düşməmək şərti ilə sizin bu torpaqları biz alacaq. Tikinti Alman şirkətindən danışıqlar da getmişdi. Hər şey gizli şəkildə olmalıydı. Söhbət bundan gedir. Heç kimə də heç nə demir. Alman şirkəti gəlib burada o şeyi də tikəcəkdi. Onların işlərini də almış. Yəni ki, bilən bu qardaş tikinti. Bilər prosta səs-küy çıxmamaq şərti ilə. Hə. Onlar da heç kimə demədilər. Stadion deyirdilər yalandan. Onlar Rüstəmgil vəhşi burada pastanlı adam idi. Onlar milləti sakin. Başa düşünür, gəl söhbət ondan gedir. İndi mən durub şey danışdım. Onlar Türkiyədə amma bina tikənlərdir. Əşi, Türkiyədə yox. Rüstəm bütün atası yolları zadı tikən adamdır. Yəni, tikinti işi ilə məşğul. Amma o intervyu verəndə deyir, mən heç bir tikinti işi ilə məşğul olan deyiləm. Mən tikintidən başım çıxmır. O məndən dedi ki, deməli bu yalan informasiya. Hə. Prosta millətin içində səhv. Bravo deməyib. Stadion deyib. Stadion, stadion. Nəyə görə? Çünki ikisinin də forması belə. Mən heç o işə qarışmadım. Sonradan artıq gördüm, yox, pullar. Başı qədər. Gördünüz, bu həmin adamların dostudur. Türkiyədən tanıyır bu oğlanları. Özü də təsdiq elədi gözünüzün qarşısında. Deyəsən, çəkdiniz də onu ki, o tikinti üçün gəlmişdi bura. Ancaq müsahibələrində deyir ki, mən tikinti ilə heç bir əlaqəm yoxdur, mənim tikintidən heç başım çıxmır, mən heç bir tikinti işini bilmirəm. Amma halbuki o bura tikinti üçün gəlmişdi. Nə özü də onlar Türkiyədə böyük tikinti şirkətləri var. Onlarla müqavilə bağlayıblar, onlarla işləyirlər. Yəni bu nə dərəcədə doğrudur ki, insanların, sakinlərin istirahət yerini əlindən alıb, hansısa bir tikili tikmək, yeni tikili tikmək, nəsə tikmək, bu nə dərəcədə doğrudur, nə dərəcədə qanuna uyğundur. Bəs biz sakinlər də, bizim də hüququmuz var axı. Onlar ancaq tikinti işi üçün gəlmişdilər. Özə həmin bu oğlanla danışmışlar ki, 950-dən verəcək sənə. İntiqam, ay intiqam, intiqam, intiqam. Jekin bura gəlməməyi odur ki, Jek... Artıq üçün gəlbirlər var. Bilmirəm, bugün nəyə görə gəlmədi? Düzdür, bura kəsilib töküləndə Jek müdaxilə eləmədi. Çuskovu müdaxilə eləmədi. Yox, heç bir şey eləmədilər. Bircə dəqiqə, hamısı buradaydı. Hamısı aldı, nə üçün? Sən burada deyildin. Jek də buradaydı, hamısı buradaydı. Jek də buradaydı. Bəs niyə kəsməyi diyandırmadı? Onların hamı ona inandı, onların bu yalançı sənədinə.
Bəlkə də onlar bilirdilər sadəcə. Müdaxilə eləmədilər. Müdaxilə eləmədilər. Qərbə. Yolu kəsən cürüsü etibar yəni. Bu xarici kişi verən məktubu. Deyim ki, bunu sən yazsan, bura zaman istifadəsən verdim. Dedi, hə. Dedi, mən niyə satsan, onu istifadə veriləni. Niyə satsan, qalqdı ki, mən satmayacağım. Kağız verirəm, qoysayım ki. Burada Nərman var, Arzu. Dedi ki, sən... İmzan harada, başında orada. Sən nə tərdən sağız ötürürsən, sən ağlın işləyir. Sonra qayıtdın, çəkildi bu tərəfə zəncir edir o saqqallara. Dedi, biz sizə deməmişik, burada ağaç kəsməyir. Ay, sal, mən də işittim onu. Nə deməkdir bu? Özləri verir, özləri verir. Deməli, hansı bilir? Jetonə tapşırırlar ki, biz deyəcəyik siz eləməyik. Hə, yaxın getmək, bu ağacları kəssinlər. O iş gedir 98-ci ildə. O adamlar alıb pulunu da çıxıb gedib, satıb. Bu 98-ci ildə iki nəfəri torpağı olur bu Şıxınski küçəsində. Orada bir dəfə nazirliyi özləri yaşayışıb. Ağacımızı kəsmişsiniz. Baxın.